Hörmətli izləyicilər, son dəqiqə xəbərini diqqətinizə çatdırırıq. Laçın sərhəd buraxılış məntəqəsində avtomobillərin keçidi tam dayandırılıb. Bu barədə Kaliber Telegram kanalında dərc olunan xəbərdə qeyd olunub. Baş verənlərlə bağlı hər tərəfli təhqiqat aparılmayınca, eyni zamanda Ermənistan təxribata görə bütün məsuliyyəti öz üzərinə götürməyənə qədər sərhəd buraxılış məntəqəsinin fəaliyyətində dəyişiklik edilməyəcək deyə məlumatda vurğulanır. Qeyd edək ki, bu gün saat 08:45-də Ermənistan Respublikası ərazisindən açılmış atəş nəticəsində Laçın Dövlət sərhədindən buraxılış məntəqəsində xidmət aparan Dövlət sərhəd xidmətinin hərbi quluçusu Gizir Elşən Rüstəmov yaralanıb. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanaraq iftidai istində qapandırılır. Elşən Rüstəmov hərbi xospitala yerləşdirilib və vəziyyəti hazırda stabildir. Öz növbəsində Azərbaycan ordusu baş vermiş təxribata qəti cavabını verib. Belə ki, 15 iyun 2023-cü il tarixində Laçın sərhəd buraxılış məntəqəsi istiqamətində Dövlət sərhəd xidmətinin şəxsi heyətinə atəş açaraq Hərbi qulluqçumuz yaralanmış Ermənistan ordusunun 2 snayperə cavab tədbirləri nəticəsində zərərsizləşdirilib. MÜZİK Belə hürmətli tamaşaçılar, ən son xəbərləri bilmək üçün bizi izləməkdə davam edin.